Son dəqiqə. Dövlət Sosial Müdafiə Fondu oktyabr ayının müavinət, təqaüd və ünvanlı dövlət sosial yardımlarını ödəyib. Ətraflı videoda. Əziz izləyicilər, xəbərimizə dəstək olaraq abunə olub, layiq etdiyiniz üçün öncədən sizə təşəkkür edirik. Musavat.com xəbər verir ki, bu barədə fond məlumat yayıb. Bildirilib ki, vətəndaşlar ödənişlərini müvafiq bankomatlardan əldə edə bilərlər. Deyə Dövlət Sosial Müdafiə Fondundan bildirilib. Mərd TV olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.